Salam, hər vaxtınız xeyirli olsun. Bugün sizə ləzzətli pizza hazırlayacağam. Bir kilo una, duz, xəmir mayası, yarım stəkan qatıq, yağ, su əlavə edib yoğururam. Xəmirin üzərini örtüb dincəlməyə qoyuram. Biberləri doğrayıram. Pomidoru da doğrayıram. Cəfərini doğrayıram. Göbələkləri soyub doğrayıram. Öncədən hazırladığımız ətə bir az su əlavə edib qovururam. Yağ əlavə edirəm. Duz, siyod, sarı kök əlavə edirəm. Tavanı yağlayıb, göbələkləri qovururam. Limon suyu tökürəm ki, qaralmasın. Hazırladığım əti ona əlavə edirəm. Bir qaşıq tomat əlavə edirəm. Xəmirimiz hazırdır. Tavanı yağlayıram. Pizza xəmirimi tavada yayıram. Üzərinə ketçap vururam. Pizza pendiri əlavə edirəm.
Qovurduğum ətlə göbələyi onun üzərinə yayıram. Biberləri əlavə edirəm. Pomidorları əlavə edirəm. Qarğıdalını da əlavə edirəm. Zəfərini onların üzərinə səpirəm. Pizza pendiri tökürəm. Sobaya pişməyə qoyuram. Artıq pizzamız hazırdır. İndi isə mini pizzalar hazırlayacağım.
Mini pizzalarımız da hazırdır. Hər birinizə nuş olsun. Kanalıma abunə olmağı və bəyənməyi unutmayın.